I say hello to everyone that's watching the Azerbaijan's AzTV channel. Tanış olun, Camal müəllim. Bəlkə də çoxunuz onu tanıyırsınız. Sosial şəbəkələrdə qarşınıza çıxıb. No, the answer is France because France gave it as a surprise to the USA. Bəli, Camalın ingilis dili dərsləri məhz bu qaydada keçir. İlk baxışdan ekran qarşısına izləyənlər sadəcə 8 yaşlı bir şagird kimi görsələr də, əslində həm də öz həmyaşıdlarının müəllimidir Camal və Camal öz həmyaşıdları ilə ingiliscə danışaraq bacarıqlarını inkişaf etdirir. Bəzən böyük idealların arxasında sadə bir fikir dayanır. Öyrəndiyini paylaşmaq. 8 yaşlı Camal İbrahimli kimi. İngilis dilinə göstərdiyi maraq onu sadəcə öyrənməyə yox, həm də öyrətməyə sövq edib. Hər həftənin 7-ci günü ingilis dilində danışıq dərsi keçirəm. Öz şagirdlərim var da belə çox uşaqlara dərs keçirəm və biraz da maraqlı edirəm ki, özlərində inam olsun, xoşları gəlsin. Şagirdlərimi də biraz belə level up etmək istəyirəm. Ona görə də dərs keçirəm. Dil öyrənmək üçün bəzən sol, ünsiyyət quraraq inkişaf etdirmək olur. Bu balaca müəllimin dərsi də məhz sadə ünsiyyət üzərində qurulub. We used to be wild. Our story starts millions of years ago. Back then, humans were just ordinary animals. Anasının və nənəsinin ingilis dili müəllimi olmasının da Camala təsiri var. O, bu dilin sirlərini məsələ evdəki müəllimlərindən öyrənir. Həm dərsi maraqlı edirəm, həm də ki, hər dərsdə belə bir uşaq desə ki, edə bilmirəm, ona deyirəm ki, keep trying, you can do it. Yəni, onların içində belə inanıram, onlara inam verirəm ki, onlar da özlərini inansınlar. İngilis dilində ayət verəcəm və bir rekord qırmağa çalışıram. Ayətsə gedən, ən yüksək bal yığan və ən balaca uşaq rekordu qıracam. Camal, biz sənə bu yolda uğurlar arzu edirik və sənə inanırıq. Təşəkkür edirəm və mən də sizin inamınızı doğrultmağa çalışacağam. Jalə Gözəlova, Sabir Şahvələdov, Telesəhər.